Milyon illərdir günəş şərqdən doğulur, qərbdə qürub edir. Milyon illərdir yer üzündə qaranlıqla işıq bir-birini əvəzləyərək zamanın axarını təsdiqləyir. Dördüncü məhərrik irəli. Oldu. Dördüncü məhərrik irəlidə. Birinci məhərrik irəli. Oldu. Birinci məhərrik irəlidə. Dünya və onun sirlərlə dolu varlıq aləmi bu axarla yolunu davam etdirir. Hər nə varsa bənzərsizdir. Hər nə varsa kainat nizamında bir-birini əvəz edir. Yer üzündə suların çəkilməsi nəticəsində yaranıb Xəzər. Vəhdətdə olduğu aləmdən ayrılaraq gölə çevrilən Xəzərin sirləri hələ tam öyrənilməyib. Bu əsrarəngiz su aləmində tənha adalar var ki, onlar haqqında bilgilərimiz azdır. Sürət 5.3, kursu 180. Sürət 6.2. Abşeron yarımadası Xəzər ətrafı ərazilərdən formasına, üzvi tərkibinə görə xeyli fərqlidir. Arxipelagı cənubdan və şimaldan əhatə edən adalar bir-birinə çox yaxın olsalar da, müxtəlif tərkibə malikdirlər. Bəzən bu ziddiyyətlə dolu müxtəliflik təbiət fenomeninə çevrilir. Bu adalar bir-birinə yaxın olsalar da, quruluşuna, mənşəyinə görə kəskin fərqlənirlər. Onları tədqiq etdikcə, bilgilərimizin bəzən tamam, bəzən qismən yanlış olduğunu anlayırıq. Gün başlayır. Adaların mənşəyi, relyefi haqqında mövcud mənbələr fərqli təsəvvür yaradır. Gerçəklikdə isə tamam başqa mənzərə ilə qarşılaşırsan. Biz bu sirli aləmi daha yaxından tanımaq və daha dərindən öyrənmək üçün yolumuzu davam edirik. Dördüncü məhərrik azad hərəkət. Dördüncü məhərrik azad hərəkət. Birinci məhərrik azad hərəkət. Birinci məhərrik azad hərəkət. Abşeron Körfəz akvatoriyasında daşlı ada silsiləsi arxasında gizlənən qaya səddinə bənzər uzunsov təbii istehkam görünür. İlk baxışdan süni səddə bənziyir. Bu Yal adasıdır. Böyük torpağa daha bir ada zolağı var. Bu adadan Abşeron yarımadası birbaşa görünür. Onu fəth etmədən yarımadaya çıxmaq qeyri-mümkün idi. Xəzər bütün həyat əhəmiyyətli təbii sərvətlərlə zəngin olduğu üçün əsrlər boyu qüdrətli dövlətlərin maraq dairəsinə çevrilib. Bu məkan, ona sahib olmaq istəyən qüvvələrin amansız müharibələrinə şahiddir. Bu suların, küləkli sahillərin xatirəsində hansı gizlinlər var və bugün nəyi bilmək son dərəcə vacibdir.
Abşeron yarımadasının dənizə müdaxiləsi cənub tərəfdən düşmən həmləsi üçün geniş imkanlar yaradır. Gilgil çaydan cənubda, Qafqaz silsiləsindən ayrılan Beşbarmaq dağının sərt enişlə təyindən sahil qumsallığına qədər, oradansa dənizin içinə doğru uzanan sədd var. Beşbarmaq, Gilgil çay səddi və Dərbənd. Onlar orta əsr Azərbaycanın şimal-şərq sərhədlərində istehkam tikintisinin yüksək inkişaf səviyyəsinin nişanəsidir. Fərziyyələrə görə, 3-7 əsrlərdə Beşbarmaq, Gilgilçay, Dərbənd müdafiə səddi, Yal, Dardanel, Koltiş adaları təbii səddi çox əhəmiyyətli idi. Bu sədlər həm də dövrün siyasi hərbi durumunu da özündə əks etdirir. İnşaat texnikasına görə Beşbarmaq və Gilgilçay sədləri Dərbənd səddinə nisbətən daha qədimdir. Adalar böyük torpağa girişin ilk istehkam zolağıdır. İndi adanın sükutunu buradakı su ilanları və qayalara həkk olunan yaddaş qoruyur. Uzunluğu 2 metrə çatan su ilanları burada özünü rahat və asudə hiss edir. Qayalıqlarda başqa heç bir canlıya rast gəlmək olmur. Adanın sükutunu yalnız küləklər və dalğaların səsi pozur. İndiki zamanda dəniz döyüşləri xeyli azalıb, müdafiə və hücum üsulları dəyişib. Müharibələr yer və su səthindən yuxarı, səmaya köçüb. Müasir zaman uçuş qüdrətində olan hərbi texnikanı daha üstün sayır. Adanın görünüşündə qəribə bir dağınıqlıq nəzərə çarpır. Burada hava, külək, zəlzələ, palçıq püskürmələri nəticəsində yaranan
herc mercilik hüküm sürür. Milyon illər əvvəl baş verən təbii fəlakətlərin izləridir. Ada uzaqdan yal adlı xüsusi yelkənli qayıq növünü xatırlatdığı üçün belə adlanır. Dardanel adaları, Çilov adası və Ördək yarımadası arasında yerləşir. Suyun qalxması və çəkilməsi nəzərə alınmadan, real ərazisi 280 kvadrat metrdir. Dardanel silsiləsi. Xəzər dənizində Azərbaycana məxsus kiçik adalar var. Dardanel qrupu adlanan bu adaları yaxından izləmək, xüsusən də onların səthinə çıxmaq yetərincə çətindir. Mənbələrdə adaların relyefcə düzənli olduğu və hündürlüyünün 1 metri keçmədiyi bildirilir. Həqiqətdə isə göz önündə tamam başqa bir mənzərə açılır. Ümumilikdə ərazisi 400 kvadrat metr təşkil etsə də, möhtəşəmliyi diqqət çəkir. Dardanel silsiləsinin adı bir mənalı olaraq istehkam xüsusiyyətini əks etdirir. Tartar və yaxud dardar sözünün idarə etmək, nəzarət edə bilmək, keçidi daraltmaq anlamına gəlir. Yarımadanın ən həssas bucağında yerləşdiyi üçün bu silsilə əsrlər boyu əhəmiyyətli müdafiə təminatına çevrilib. Ətrafına səpələnən kiçik daşların başı üzərində ucalan qayaları müşahidə etdikcə, bu silsilənin nə qədər unikal olduğunu anlayırsan və onun dairəvi ətrafı, kəskin dərinliyi daha çox diqqət çəkir. Bir anlığa suyun çəkilməsini təsəvvür etsək, adaların çox hündür sütunlar üzərində dayandığını görərik. Bu ağır, nəhəng qayaların sütunlar üzərində duruşu çox təcrüblüdür. Abşeron arxipelagına aid Dardanel silsiləsi Tava və Koltiş adalarından cənubda, Yal və Çurki adalarından şimalda, okean səviyyəsindən 28 metr aşağıda yerləşir. Zaman-zaman şimaldan, şərqdən gələn qənimət yürüşləri
bu silsilənin üzərindən gerçəkləşdirilib və hər dəfə də düşmənin məğlubiyyəti ilə nəticələnib. Elə bu səbəbdən də sonralar hücum edən ordular hədəflərini seçərkən bu silsilədən yan keçməyə çalışıb. Buradakı qayalar bənzərliyi ilə Qobustan qayaları ilə eynidir. Üzərindəki oyuqlar da sanki təbii deyil. Onlar Qobustan qayaları üzərindəki kosmik mənşəli oyuqları yada salır. Kainatın dərinliklərindən gəlir bu xətt. Və bu işarələrin bir-biri ilə əlaqəli olduğu istisna deyil. Bu mənzərələr ruha dərinlik, sakitlik aşılayır. Sanki sözə ehtiyac qalmır. Sükut içində bu sirli aləmi seyr edirsən. Qarşıda Tava adası var. Xəzər dənizində Azərbaycana məxsus Çilov və Pirallahı adaları arasında Kiçik Tava adası da var. Nəhəng plitə daşlar anlamında olan Tava adası. Okean səviyyəsindən 28 metr aşağıda yerləşən bu ada elə də böyük hündürlüyə malik deyil. Və iki hissədən ibarətdir. Əsasən qayalıqdan ibarət olduğuna görə, ona Kiçik Tava adası adı verilib. Bu, silsilə adı ilə mənşəyini ehtiva edir. Tərkibi ilə bir-birindən fərqlənən torpaq parçaları dayazlıqlarla birləşir. Digər qaya tava adalardan nisbi fərqi bir hissəsinin qum qatı ilə örtülməsidir. Yarım səhra bitkilərinin mövcudluğu dərinliyində şirin suyun olmasından xəbər verir. O zaman belə bir sual yaranır. Nə səbəbə burada ağaclar yoxdur? Üzəri daha çox düzənlik olduğundan bu ərazinin hökmranı küləklərdir. Burada havalar tez-tez dəyişir. Şimal küləklərinin döyəclədiyi bu məkanda bitkilərin boyatması qeyri-mümkündür. Sovet dönəmində bu adaya ağır cinayətləri olan insanları tənha həyata və təbii ölümə sürgün edirdilər. Sonradan Sovet sistemi bu cəza üsulundan daşındı.
Sonuncu sürgün faktları 20-ci əsrin 60-cı illərinə təsadüf edir. Bu ada bilavasitə böyük torpağı görmür. Onların arasını kəsən Pirallahı adasıdır. Vaxtaşırı görünən qağayılar, su ilanları, ilk baxışdan bəsit mənzərə əslində dahi rəssamın yaratdığı ecazkar təbiət lövhəsi təəssüratı yaradır. Nə vaxtsa sular tamam çəkilərsə, bura dağ massivi olar. Bu sıra Abşeron yarımadasının şimal hissəsi olduğundan havası daha sertti. ...1937-78 illerde Xəzərin səviyyəsi enir. ...1979 ildən dənizin səviyyəsi yenidən qalxır. Burada gözə çarpan qayalar sanki bu məkana aid deyil. Palçıq püskürmələrindən, zəlzələdən yaranan daşlar, tərkibi çay daşına bənzəyən bu nəhəng qayalarla ziddiyyət təşkil edir. Sanki bu nəhənglər bura kənardan yerləşdirilib. Ya da hansısa meteoritin parçalanması nəticəsində ətrafa səpələnib. Daşların öz yaddaşı var. Milyon illərin yaddaşı. Günəş şüaları sularda parıldayır. Torpaq bənzərsiz sərbəstliklə həmahəng nəfəs alır. Hər ötən anın bütöv kainatla vəhdətdə olduğu duyulur. Və
Varlığın hər qatında elə sirlər var ki, onların bir çoxu milyon illərin pərdəsi arxasında gizlənir. Yalnız təbiətin istəyi ilə hansısa hisslər, bilgilər bizim üçün açıla bilər. Bəşər övladı bu tapıntılar sayəsində nələri isə özü üçün aşkarlayar. Hər yeni gün biz dünyanı yenidən kəşf edirik. Milyon illərdir günəş eyni tərəfdən doğulur, eyni tərəfdə qürub edir. Hər dəfə bu eynilik də yenidir. Yer üzünün işıqlanmağı da yenidir. Qaranlığa qərq olmağı da və yenə işıqlanmağı da. Varlıq aləmindəki hər dəyişmə yenidir. Dünya bu axarla yaşamında davam edir.